nə vaxtsa qəmli olsam, nağıl danış mənim üçün. Nəfəs kimi daralsam, nağıl danış mənim üçün. Yalan şirin zəhərmiş, məni həmişə aldat, həqiqəti cırıb at, nağıl danış mənim üçün. Bu günləri bir anlıq silib çıxart yadından, unutduğum qadından, nağıl danış mənim üçün. Dəniz-dəniz günahdan, xilas bəhanəsi ilə, mələklərin səsi ilə, nağıl danış mənim üçün. Həyat duman kimi idi, itib batıb dağıldı, ölüm də bir nağıldı, nağıl danış mənim üçün. Əcəl yuxusu gəldi, bu yaşı sil gözümdən, yavaşca öp üzümdən, nağıl danış mənim üçün. Bəlaya düşsə fəhmi, xilas üçün gəlibsən, otur yanımda hərdən, nağıl danış mənim üçün. Valir İlqar Fəhmi, bəli unut məni, yubanma açıxım gedim yadından, əsər də qalmasın qoy bu sevginin dadından. Unut məni səhərlər, üfüq ışıldayanda, yavaşca pəncərəndən budaq ışıldayanda. Unut məni gün orta, külək günəyəndə, divanda halsız-halsız kitab vərəqləyəndə. Unut məni hər axşam sızıltıdan bezəndə, unut məni bu gündə, unut məni dünəndə, unut məni unutan səhər, gün orta, axşam. Ürəyinizə təşəkkür edirik. Əslində, əgər sən deyirsən ki, unut məni bu gündə, unut məni sabahda. Əslində, burada bir ironiya var, bir istəyəsəsə var. Yəni, unutma bir dəfə olur da. Əgər sən deyirsən ki, sən məni səhər də unut, gün orta da unut, axşam da unut. Demək istəyirsən ki, əslində, hər dəfə unut, sonra təzədən xatırla. Əslində, bu eyham hansı eyhama işarədə, xatırlaya işarədə, xatırla məni deyir əslində.